Birinci nəyisə görək də, yəni haqqısı deyirəm. Yaxşı az. O sizə başa saldığım məsələ. Özünüzü soxuşdurana kimi yalandan yola gedin. El olmaq lazımdır. Sakit dur. Az nə əşizdir, yan görüm. Qızlar. Minirsiniz, nəyi var minirsiniz, eşitdiniz, istifadə edə pul xəşlətdir, onda bəxtin olacaq. Yenə də demişəm, bax, 07, bir də X5, ən çox hansı maşına pul bıraxırlar, ondan da qalırlar. Maşının içini, çalatın, hər yerin yığır. Maşına bir şey olan kimi ürəkləri gedir, başa düşdünüz. Ona görə də özünüzə elə dəyər verirsiniz ki, çıxıb gedə bilmirlər. Eşitdiniz mən, oğlanı bir dəqiqə maşınla səni qoysan, deyər maşının müqayisədə. Ona görə də ay qız, özü və maya bıraq pul. Özümə bax da, yəni oğlandan görüşə gedəndə çox belə pırpışlı giyinmə ki, yazıq utanmasın da sənə, bəlkə pulu yoxdur, sənə dönər ki, dizdirəcək. Başa düşdün, necə? Yəni, sadiq ol, sadə ol. Niyə bilmir, oy, bir deyil, başa salıcıyam. Hə, Niko alqışdır, görsünüz, Niko da bir oğlan olaraq alqışdır ki, düzülsə. Niko elədir də, özü də, oğlan yəni puluna görə istəmək olmaz, bu oğlan düşüncəsi deyil. Məncə düz demirəm, yəni, məncə məntiqin oğlan qızı daha çox sevir elə. Ürək tutun, oğlan. Hə? Ala, ürək vaxtıdır. Nəvəc burdur, tac. Atışır da başımdan, sakin dur, ya kraliça. 29 qızdayıq, 29 qızdayıq, 29 qızdayıq. Telefonun da içində poxolu bir quran aldız. Verirəm.